Salam değerli izleyicilerimiz, her vaxtınız xeyirli olsun. Bugün size Masazır qəsəbəsində çok güzel, tam şəxsi tikili 2 sot yarım torpaq sahəsində 140 kvadrat metr sahəyə malik olan yerdən kürsülü çok güzel bir həyət evini size təqdim edirəm. Değerli izleyiciler, baxın bura maşın daxil olası baxın yerdir. Bura rahat şəkildə maşın daxil ola bilir. Bu hissədən zabor çekiləcək. Baxın bu hissədən belə bir zabor çekiləcək. Burası evin alt hissəsi, hündür zirzəmi hissəsidir. Bütün otaqların altına baxın buradan keçid qoyulub. Adam boyu hündürlüyündə rahat 2 metr hündürlüyü var. Çox gözəl bir yerdir ki, əlavə vadanlığı yığmaq üçün izolyasiya olunub və kombi aparatı burada quraşdırılıb. Qaz su işıq kanalizasiya xətti var və əlavə olaraq dəyərli izləyicilər, baxın bu belə bir hissəsi vardır ki, bu evin həm teras kimi, həm də ki buranı yəni üzərini bağlasaz besetka kimi istifadə edə bilərsiniz. Pəncərə qoyulub. Yəni çölə pəncərə qoyulub burada. Çox gözəl, çox geniş evdir. 140 kvadrat metri sahəyə malikdir. Kubsalı bir evdir. Giriş isə evə daxil olduqda sağda yerləşir. Geniş bir hamam otağı. Duş kabinası da var. Çox böyük bir hamam otağı var. Tavanı asma tavandır. Bu hissədə yerləşir qonaq otağı. Qonaq otağı da genişdir. İstirik sistemi kombi vasitəsilədir. Çox gözəl. Yəni, hər kəsin axtardığı tipdə bir şəxsi tikili evdir. Həyət yanı sahəsinə görə proyekti də tam başqa bir proyektdir. İnternetdə kimi var. Burada yerləşir geniş mətbəx. Mətbəx də çox idealdır. Pəncərəsi öz həyətinə baxır. Birinci yataq otağı. Otaqların hamısı geniş və işıqlıdır. Qoşa kubiklə inşa edilib. Çox keyfiyyətli, çox möhkəm bir evdir. Digər bir yataq otağı. Otaqları hardasa, yəni 4-ün 5-ə, 4-ün 4.5 ölçülərindədir. Çox böyük otaqları var. Və digər bir yataq otağı. Bu otağın da pəncərəsi öz həyətinə baxır. İstilik sistemi kombidir. Bir daha nəzərinizə çatdırım. Ünvan Masazır qəsəbəsi 2 sot yarımda şəxsi tikili, bir mərtəbəli, kürsülü, 4 otaq, 140 kvadrat metri sahəyə malik həyət evi satılır. Qiymət 89 min manatdır. Təbii ki, qiymətdə endirim olacaq buyurub, zəng edib maraqlana bilərsiniz.